Bilirsinizmi? Bugün adi bir məktəbli gündəlik həyatında 1950-ci illərin psixiatriya xəstəsi qədər narahatlıq keçirir. Bu sadəcə ortalığa atılmış təsadüfi bir fikir deyil, araşdırmaların nəticəsidir. Təsəvvür edin, 70 il əvvəl bu qədər narahatlıq keçirən insanlar artıq psixiatrik xəstə hesab olunurdu və onlar xəstəxanalarda müalicə alırdı. Bəs səbəb nədir? Sosial media təzyiqləri, gələcək qorxusu, ən əsası imtahan nəticələri üzərində qurulan valideyn təzyiqi. Onlar nə kimi nəticələrə yol açır? Xroniki stres və narahatlıq, özünə inam itkisi, depressiya riski, immunitet zəifləməsi, ailə münasibətlərinin zəifləməsi, asosiallaşma və ünsiyyət problemləri. Unutmayın, imtahan nəticəsi bir anlıq məhsuldur. Amma övladınıza göstərdiyiniz təzyiqin qoyduğu psixoloji iz ömür boyu silinmir. Övladlarınızın imtahandan çox sizin dəstəyinizə, sevginizə və ona güvənməyinizə ehtiyacı var. Çünki uğurun əsası hansısa imtahanı keçə bilmək deyil, sağlam ruh və düşüncədir.